Heydər Əliyev bütün həyatı boyu vətəninin, xalqının gələcəyini düşünmüş, Azərbaycanın müstəqilliyinin əbədliyinə bütün varlığı ilə inanaraq bu dövlətin ideya əsaslarını, strateji inkişaf istiqamətini konkret olaraq müəyyənləşdirmişdir. Ümumi liderimizin ideyaları bütünlükdə Azərbaycanın inkişaf strategiyasını müəyyənləşdirmiş və həmin strategiyanın ardıcıl həyata keçirilməsi bu gündə ölkəmizi sürətlə irəli aparır. Bir sözlə keçdiyimiz qısa tarixi dövr sübut edir ki, Heydər Əliyev ideyalarının reallaşdırılması üçün göstərilən səylər öz bəhrəsini verir və vaxtilə Heydər Əliyevin həyata keçirdiyi düşünülmüş və məqsədyönlü tədbirlər Azərbaycanın bugünkü və gələcək problemlərinin həllinə, müstəqilliyimizin möhkəmlənməsinə, dövlətimizin və xalqımızın tərəqqisinə yönəlmişdir.